Heydər Əliyev Kongres Mərkəzində keçirilən konsertdə Azərbaycanın tanınmış gənc pianoçuları Rahmaninovun, Prokofyevin, Listin və Ravelin əsərlərini ifa ediblər. Tamaşaçılar beynəlxalq müsabiqələr laureatı Əli Məmmədovun, adları Azərbaycanın gənc istedadlarının qızıl kitabına daxil edilən Vurğun Vəkilovun və Nərmin Nəcəflinin ifalarını alqışlarla qarşılayıblar. Artıq 5-ci festivalımdır mənim. Mən çox böyük gurur duyuram ki, Qəbələ şəhərində bu festival keçir və Azərbaycan musiqiçilərlə bir yerdə Avropa ifaçıları bura gəlir. Yəni belə bir tədbirlərin, festivalların keçirilməsi, dünya şöhrətli ifaçıların, orkestrlərin, instrumental ifaçıların Azərbaycana gəlməsi və bizim bir yerdə onlarla çalışmalarımız, məsələn, bugün İrsəlim Filarmonik Simfonik Orkestri ilə çıxış edirik. Yəni onların da bizə verəcəyi belə masterclass deyək də, yəni öyrənəcəyimiz çox şeylər var. Bizim üçün də çox önəmli bir hadisədir. 10-cu Qəbələ Beynəlxalq Musiqi Festivalı dünya şöhrətli İrsəlim Simfonik Orkestrinin Viva Opera konserti ilə başa çatıb. Gioacchino Rossini, Giacomo Puccini, Üzeyir Hacıbəyli və digər məşhur bəstəkarların əsərləri İrsəlim Simfonik Orkestrinin ifasında təqdim edilib. Tanınmış İspanyalı bəstəkar Salvador Brotonsun dirijorluğu ilə keçirilən konsertdə Mozartın, Sergey Rahmaninovun operalarından seçilən parçalar konsertə xüsusi rəng qatıb. Tamaşaçılar çox aktiv idilər bu festivalda. Həm caz, həm muğam, həm ayrı janrlar, Kubadan caz, Gürcistandan muğam, hər janrlar oldu və ona görə festival çox maraqlı keçdi. 9 gün davam edən musiqi festivalında Rusiya, İsrail, Amerika Birləşmiş Ştatları, İsveçrə, Avstriya, Kuba, Macaristan, Türkiyə, İspaniya, İtaliya, Gürcüstandan dünya şöhrətli dirijor ifaçılar, həmçinin Azərbaycanın tanınmış musiqi kollektivləri iştirak ediblər.